Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugünkü videomda sizlər üçün çayla içməyə hazırlaması çox asan başa gələn, dadlı, ləzzətli, yup-yumuşaq peçenya resepti bölüşəcəm. Peçenyalarımızın xəmiri üçün bizə lazımdır 100 qram ev temperaturunda gördüyünüz kimi tam yumuşalmış kəreyağı. Əgər kəreyağı olmasa, kəreyağını margarin, paçka yağlarla da əvəz edə bilərsiniz. 100 qram yumuşalmış yağımızın üzərinə əlavə edirik 100 qram şəkər pudrası. 100 qram şəkər pudrası da hər zaman videolarımda istifadə etdiyim 200 ml stəkan ölçüsü ilə 1 stəkan şəkər pudrası eləyir. Çünki şəkər pudrası yüngül olduğu üçün 100 qram şəkər pudrası 1 stəkan gəlir. Və yağla şəkər pudrasını bir qədər qaşıqla və ya çəngəllə belə qarışdıraraq gördüyünüz kimi tam krem halına gətiririk. Tam krem halına gəldikdən sonra bura 2 ədəd ağlı sarılı yumurta əlavə edirik. Ev temperaturunda olan 1 xörək qaşığı dolu qatıq əlavə edirik. 1 paket şəkərli vanil və 1 paketdə, yəni 10 qramda qabartma tozu əlavə edirik. Burada, məsələn, baxsanız ki, evdə qatıq yoxdur, qatığı 1 xörək qaşığı dolu xama ilə də əvəz edə bilərsiniz. Yəni, fərq etməz, həm qatıq, həm xama, hər ikisindən istifadə edə bilərsiniz. Və bunların hamısını yaxşı-yaxşı gördüyünüz kimi sadəcə qaşıq vasitəsilə qarışdırıram. Hamısını yaxşıca qarışdırdıqdan sonra axırda isə hissə-hissə unuma əlavə edərək yumuşaq ələ yapışmayan xəmir yoğururam. Ümumilikdə bu xəmir üçün mən 360 qram undan istifadə etdim. 360 qram unda tərəssü olmayan xanımlarımızın nəzərinə çatdırım ki, 200 ml stəkan ölçüsü ilə 3 stəkandan 1 barmaq əskik un eləyir. Amma hər zaman qeyd edirəm ki, xəmiri yoğurarkən reseptdə qeyd olunan unun miqdarını bir dəfəlik xəmirin içərisinə əlavə etməyin. Hissə-hissə əlavə edin, çünki unlar fərqli olduğu üçün unun növündən asılı olaraq ola bilər 1-2 xörək qaşığı əskik və ya artıq işlənə bilər. Baxın, xəmir ələ yapışmayan, yup-yumuşaq bir xəmirdir. Xəmiri yoğurduqdan sonra bir salafanın içərisində yerləşdiririk və xəmiri 20 dəqiqəlik soyuducunun buzluq olmayan adi gözündə biraz gözlədirik. Xəmir soyuducuda qalan müddətdə də içliyi hazırlayırıq. Amma mənim içliyim hazır olduğu üçün hazır içlikdən istifadə edəcəm. Amma sizlər necə hazırlayacaqsınızsa, onu da sizlərin nəzərinə çatdıracağım. Demək, 20 dəqiqə keçdikdən sonra xəmirimi soyuducudan götürürəm və çox az un səpirəm masanın üzərinə, xəmirdən belə uzun kəsirəm. Və bunları mən kündələrə bölürəm. Burada mən tərəzi ilə işləmədim, yəni tərəzdə çəkmədim kündələrin qramını. Sadəcə gözə yarı olaraq mən 25 kündə tutdum. Yəni, ümumilikdə bu reseptdən, bu xəmirdən məndə 25 ədəd peçenyalar alındı. Xəmirləri kəsdikdən sonra ovcumun içərisində yuvarlayıram, yəni kündələyirəm və hamısını yığıram. Beləcə bunları kündələdikdən sonra artıq yayaraq başlayıram içliyi qoyub forma verməyə. Dəyərli izləyicilərim, kim hardan videomu izləyərsə, videonu izləyərkən elə indicə saniyənizi ayırıb yuxarıda gördüyünüz bəyən düyməsinə toxunaraq videolarımızı bəyənməyi unutmayın. Əgər bəyənirsinizsə, mütləq yaxınlarınıza da paylaşın. Baxın, dəyərli izləyicilərim, bu da mənim istifadə etdiyim alma içliyidir. Bir çox videolarımda göstərmişəm, yenə də göstərirəm. Almanın ucuz olan vaxtında mən bunu alıb hazırlayıb buzluğumda donduruyorum. İnandırım sizlər ki, 2 il qalsa belə buzluqda qətiyyən nə xarab olmur, nə dadı dəyişmir. Hər zaman mən belə hazırlayıram, istifadə edirəm. Yəni, istifadə etməmişdən öncə buzluqdan çıxardıb ev temperaturunda biraz gözlədirəm. 20-25 dəqiqəyə donu açılır və rahatlıqla istifadə edirəm. Sizlər 3-4 ədəd alma götürürsünüz, çalışın şirin almadan istifadə edin, yəni alma içliyidir bu və almaların qabıqlarını soyub tumlarını təmizləyin, rəndən, yəni sürtkəcin iri gözündən keçirdirsiniz, üzərinə yarım stəkan şəkər tozu əlavə edirsiniz və tavanın içərisində biraz bişirirsiniz almaları. Almaların suyu getdikdən sonra, suyu tam quruduqdan sonra da 1 dəqiqə müddətində qarışdırıb, götürün kənar hissədə qoyun qalsın, soysun. Tam soyduqdan sonra yarım çay qaşığı içərisinə darçın vurursunuz zövqə görə və istəsəniz, əgər evdə varsa, biraz da qoz ləpəsi doğrayıb içərisinə əlavə edin. Hal-hazırda əlimin altında qoz ləpəsi olmadığı üçün mən istifadə etmədim, amma inandırım sizlər ki, bu içliyə qoz ləpəsi çox yaraşır, yəni çox dadlı olur bu içliyinə qoz ləpəsi. Yəni olarsa
istifadə edə bilərsiniz. Amma onu da nəzərinizə çatdırım ki, içliyi mütləq soyuq halda istifadə edin və darçını da almalar isti olarkən içərisinə əlavə etməyin. Tam soyusun, tam soyduqdan sonra darçın və qoz ləpəsi içərisinə əlavə edib istifadə edə bilərsiniz. Baxın, kündələri götürürük bir-bir gözlətməyə ehtiyac yoxdur. Kündələri kündələdikdən sonra birbaşa yayaraq içliyi qoyub forma veririk. Çox az altına və üzərinə un səpirik. Şəkər buranın kündəsi boyda yayırıq xəmirləri və bıçaqla belə kəsi yatırıq dörd yerdən, amma kəsi atarkən mütləq orta hissəsini, yəni saxlayın ki, içliyə görə bir çay qaşığı içliyidən əlavə edirik və qızıl gül formasında bu üsulla hamısını bükürük, səliqəli formada yığırıq listimizə. Listə yığarkən də mütləq məsafəli şəkildə yığırıq. Mən konveksiya rejimində bişirdim. Öncədən isidilmiş 150 dərəcədə konveksiya sistemində 30 dəqiqə müddətində bişirib götürdüm. Adi kiçik sobalarda isə 180 dərəcədə bişirə bilərsiniz. Peçenyalarımızın üzəri də altı da qəşəng xına kimi qıpqırmızı qızarır və götürürük. Gördüyünüz kimi, baxın, üzərində olan o almalarda qətiyyən yanmır. Amma məsələn, siz burada almanın yerinə adi cem əlavə etsəz, mürəbbə əlavə etsəz, o təbii ki, yanacaq. Amma bu almalar, yəni almalı içlik qətiyyən sobada olarkən yanmır və çox gözəl olur. Bir də bu içlik olaraq siz istəsəniz, kəsmi ilə də hazırlaya bilərsiniz bu içliyi. Bir list yarım peçenyalar alınır, ədədlə desək, yenə də qeyd edirəm, 25 ədəd peçenyalarımız alındı. Tam soyduqdan sonra zövqə görə süfrəyə verərkən istəsəniz üzərinə şəkər pudrası da səpə bilərsiniz. Peçenyalarımız çox dadlı alınıblar, həqiqətən də dadına söz ola bilməz. Demək, ilk sobadan çıxarkən peçenyaların xəmri biraz belə xırçıltılı kimi olur yeyərkən. Amma qaldıqca bu peçenyalar daha da yumşalır. Mən axşam bişirdim, səhərə qalmışdı. İnanın, peçenyaların xəmiri o qədər yumşalmışdı ki, pambıq kimi yup yumşaq idi. Yəni, yumşaq peçenya sevənlər bu resepti çox bəyənəcəksiniz. Çox dadlı alınır, hazırlaması da çox asandır. Sizlər də hazırlayın, nuş edin. Sonda isə göz haqqınızı halal edin. Videolarımızı bəyənib yaxınlarınızla paylaşmağı və bir kəlmə olsa belə şərh yazmağı unutmayın. Sağ olun, salamat qalın.